Mütəxəssislər yüzlərlə xəstədə dünyada ilk melanoma əleyhinə fərdiləşdirilmiş mRNT xərçəng peyvəndini sınaqdan keçirməyə başladı. Melanoma dünyada hər il təxminən 132 min insanda aşkar olunur və yüksək həyatı təhlükə yaradır. Hal-hazırda cərrahiyyə əsas müalicəsidir, baxmayaraq ki, bəzən radioterapiya, dərmanlar və kimyoterapiyada istifadə olunur. İndi ekspertlər hər bir xəstə üçün xüsusi hazırlanmış və xəstəliyin təkrarlanmasının qarşısını almaq üçün bədənlərdən xərçəng hüceyrələrini ovlamağı əmr edən yeni vaksin sınaqdan keçirirlər. İkinci sınaq uğurla tamamlanıb, peyvəndlərin melanoma xəstələrində xərçəngin təkrarlama riskini kəskin şəkildə azaltdığı sübut edilib. İndi isə yekun üçüncü mərhələyə start verilib.